günlerden size ders geçmeyeceğim. Ve siz de mektebe gelmeyeceksiniz. En az hiç olmasa burada 3-4 ayak yolu tikilmeyene kadar. Sosyal şəbəkədə işlədiyi məktəbdə olan ayaq yolu problemini ictimailəşdirən müəllimin yeni videosu yayılıb. İmişli rayon Yusif Sadatxanov adına Aranlı Kənd Orta Məktəbinin müəllimi Leyla Nəcəf Quliyeva müdafiəçilərinə müraciət edərək bildirib ki, bugün yüzüm gülmür. Səhər tezdən dişə hazırlaşmalıyım, amma yüzüm gülmür. Çox xahiş edirəm, aksiyanı dayandırın. Aksiyanı dayandırmasanız biraz da məni cinayətkar elan edəcəklər. Onu həbs etmək istəyirlər. Leyla Nəcəf Quliyeva bu yüzden onunla bağlı paylaşımlara ara verilməsini, müdafiə xarakterli çıxışların dayandırılması xahiş edib. Biraz da məni oğru, yalancı, saxtakar, müəllim adına layiq olmayan biri kimi qeyd edəcəklər. Xahiş edirəm. Dayandırın aksiyanı. Hamınız məni pisləməyə başlayın. Müəllimin göz yaşları içində paylaşdığı görüntülər sosial şəbəkələrdə qısa müddət ərzində sürətlə yayılıb və əsas müzakirə mövzusuna çevrilib. Övladlarım yazıqdır. Çox üşüdürəm. Mən özümdən qorxmuram. Özümü saxlaya bilmirəm artıq. Qeyd edək ki, Nəcəf Quliyeva məktəbdə ayaq yolu olmadığını deyərək dərsi boykot edib. Bundan sonra ona məktəb tərəfindən töhmət verilib. Baş verənlər sosial şəbəkələrdə və mediada geniş müzakirə edilmiş və səs-küyə səbəb olmuşdu. Bunun ardınca Nəcəf Quliyevaya töhmət verilmişdi. Çox xahiş edirəm, aksiyanı dayandırın. İstəmirəm. Yazın Leyla müəllim işdən azad edilsin. Leyla müəllim işdən azad edilsin. Bu cür yazın.